Gürcüstanın Regional İnkişafı və İnfrastruktur Nazirliyinin Avtomobil Yollarının Departamenti Marneuli Algit Əziz kəndin avtomobil yolunun 4 kilometrlik hissəsində rehabilitasiya işlerini həyata keçirir. Layihəyə dövlət büdcəsindən 1.499.999 lari ayrılıb. Təmir işleri cari ilin avqust ayında başladı və 2017-ci ilin may ayında başa çatacaq. Bizim Merab Topçuşvili sağ olsun. Çox bu kəndin adına deyirəm, təzə kənd, əziz kənd çox minnətdardır. Badan o Merab Topçuşvili. İkinci də Temir Bericiyə, Nəviyə çox sağ olsunlar. Ona görə ki, onların da zəhməti bu yolda çox olub. Mənim özüm də zəhmətim çox olub. Bizim problem belədir da, bu yolların problemi var idi. İndi yavaş-yavaş problemlər mən elə başa düşürüm düzəlir. Bizim bu yollarda, məsəl üçün, bura uşaqların gedib gələn yerləridir. Bura bir dənə trafet olsa, gözəl olar. İndi ki, milləti müraciət elədi, indi asfaltımızı getdilər, gəldilər, nəsə ki, indi asfalt alınır.